olduqca stresli bir oyun idi. Hər iki tərəf qələbə qazanmaq istəyirdi. Biz qələbə qazanıb ikinciliyi təmin eləmək, Turan isə qələbə qazanıb üçüncülük uğrunda mübarizəsini davam etdirmək istəyirdi. Və ilk saniyələrdən, ilk dəqiqələrdən meydanda böyük agresiya, intensiv futbol, çoxlu mübarizə, ilk dəqiqələr o şəraitdə keçdi. Sonra 15-20 dəqiqə sonra yavaş-yavaş oyunumuzu bərpa eləyib, oyunu bərabərləşdirdik. Sonraki dəqiqələrdə ikincisiyə başladıqda daha aktiv başladıq. Yaxşı əks yüzündə rəqibi yaxalayıb qol vurduq. Düşünürəm, gözəl və baxımlı qoldu. Sonra qırmızıdan sonra tam başqa bir futbol getdi meydanda. Artıq bizə mübarizə aparıb hesabı qorumaq qalırdı. O dəqiqələrdə futbolçularımız amansız bir mübarizə aparırdı. Sona qədər inanırdılar, inamlıydılar ki, qol buraxmayacaq. Halbuki bilirik hamımız Turan komandası üstünlükdən yaxşı istifadə edən bir komandadır. Uzun hava ötürmələri, ikinci toplar. Buna baxmayaraq çox şükür olsun ki, Allah o komponentdə də rəqibə uduzmayıb. Vacib qələbə qazandıq, ikinci yer tutduq. Bu münasibətilə azarkeşlərimizi, futbolçularımızı, klub rəhbərimizi ürəkdən təbrik edirəm. Bizim üçün bu il ikincilik olduqca önəmlidir. Bir uğuru qazanmaq olur, amma onu qoruyub saxlamaq həmişə çətindir və bu il bizim üçün daha çətin keçirdi. Rəqiblər daha fərqli oynayırlar bizə qarşı. Amma şükürlər olsun ki, bu yükün öhdəliyindən gələ bildik və məhz Avrokuboka ikinci yerlə gedirik. Bu bizi çox sevindirir. Futbolçularıma bütün sezon boyu göstərdikləri əzmkarlığa, peşəkarlığa görə təşəkkür bildirmək istəyirəm. Çox əziyyət çəkirdi. Elə oyun olurdu, futbolçumuzun burnu qırılırdı, elə oyun olurdu. Üzündə sümük, almacıq sümük qırılırdı. Çox sayılı zədələr olurdu. Baxmayaraq bu çətinliklərə daima komandada iradə görürdüm və bu nəticəyə doğru irəliləyən bir kollektiv görürdüm. Şükürlər olsun Allaha ki, sonda istəyimizə nail olduq. Bir daha hamına ürəkdən təbrik edirəm Zira ailəsinə. Təbrik edirəm. Artıq ikinci rəsmiləşdiyinə görə bundan sonraki oyunlarda rotasiyalar görüləcək. Mütləq şəkildə bundan sonra rotasiyalar olacaq. Bundan sonra artıq bundan sonraki müddət bizim üçün Avrokuboka hazırlıq olacaq. Daha çox az oynayan futbolçulara şans verəcək. Çox yorulanları biraz dinləndirəcək və rahatlıqla Avrokubok plan proqramını eləyə biləcək. Sadəcə olaraq aydın məsələdir ki, birinci mərhələdən başlayırıq, yoxsa ikinci mərhələdən başlayırıq. O artıq kubokun finalından asılıdır. Ya biz, ya Sabah komandası Avroliqa, biz konferans və yaxud Avrolig hər iki tərəfə uğurlar arzulayıram. Düşünürəm ki, hər iki komanda Avroligdə ölkəmizi təmsil etməyə layiqdir. Xeyrisi Allahdan. Xeyrisi Allahdan bizim üçün ən vacib olan mənim üçün şəxsən ikincilikdir. Qarabağ kimi bir komandanın çempionatda, olan bir çempionatda 2 il üst-üstə ondan sonra ikinci yer tutmaq olduqca vacibdir. Çox ciddi rəqiblərimiz var idi, çox ciddi rəqabət getdi. Şükürlər olsun Allaha, qış fasiləsindən sonra stabil oynayan, nəticə qazanan bir komandaydıq ki, sona üst tur qalmış nəticə həll oldu. Amma tam başqa cür də ola bilərdi. Yenə deyirəm, yəni futbolçularımı ürəkdən təbrik edirəm. İkincilik bizim üçün bu il önəmli idi. Tutmaya da bilər, üçüncülük də uğur idi bizim üçün. 4-cü yer tutub Avrokuboka da gedə bilərdi, Kubok da qazana bilərdi. Amma ikinciliyin dadı bir başqadır. Təbrik edirəm. Bu oyundan sonra artıq plan Avrokubok mövzusuna hazırlaşmadır. Təbii ki, oyun qrafikini qoyuram qırağa vaxtı. Heyət baxımından belə demək olarım ki, əsas olan şey güclənmə yox, əlimizin altında olan heyəti saxlamaq daxildir. Əlimizin altında olan heyətlə bağlı ciddi təhlükə yoxdur. Çünki biz əvvəldən işimizi görmüşük. Demək olar ki, bütün futbolçuların müqaviləsi var. Bəlkə 1-2 futbolçuya hər hansısa bir təklif olar, daha ciddi çempionatlardan daha ciddi təkliflər olar. Ola bilsin, elə bir ayrılıqlar olsun, amma ümumən kollektivi qoruyub saxlaya biləcək. Çünki hər bir futbolçunun müqaviləsi var. Rəşad bəy, Qarabağ Sabahı finalda məğlub etsə, Avropa Liqasında Zirə yarışacaq, mübarizə aparacaq. Bunu istərdinizmi? Xeyrisi. Mən hər zaman xeyrisini istəmişəm. Yenə də xeyrisini istəyirəm. Təbii olaraq hər bir klub Avroligdə oynamaq istər. Nəyə görə? Ən azı bir məğlubiyyət imkanım var. Amma ümumən götürsən, biz bilmirik harada bizə hansı rəqib çıxacaq qarşımıza, konferansda yoxsa Avroligdə daha ciddi, daha uyğun. O yüzden də Allahdan xeyrisini istəyirəm. İndidən Avropa yarışında məqsəd
bəlli olub, məlumdur yoxsa? Bugün təmin elədi ikinci yeri, amma düzdür, keçən tur artıq üçüncülük təmin olmuşdu. Məqsəd yox, rəhbəri ilə bu haqda söhbətimiz olmayıb, bütün fikrimiz çempionata yönəlmişdi. İndi bundan sonra artıq görüşəcəyik, danışacağıq, plan proqram tutacağıq. Təbii olaraq hər bir klub olaraq biz də imkan qədər çox mərhələ keçmək istəyirik. Amma necə alınacaq, nə cür alınacaq o zaman göstərəcək.